Azərbaycanda zəlzələ olub. Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzindən yeni avaz kama bildirilib ki, yeraltı təkanlar yerli vaxtla 07:38-də Zaqatala stansiyasından 16 km şimal-şərqdə Zaqatala ərazisində qeydə alınıb. Zəlzələ hiss olunmayıb. Zəlzələ 3.5 magnitudada baş verib. Türkiye'nin Van vilayetinin Tuşba adlı bölgesinde 4.9 bal gücündə zəlzələ baş verib. Yeniyavaz.com haber verir ki, zəlzələ yerin 7.62 km dərinliyində meydana gəlib. Zəlzələ Ağrı, Bitlis və bir çox ətraf şəhərlərdə də hiss olunub. Ölkənin müvafiq qurumlarına zəlzələnin fəsadı ilə bağlı hər hansı bir məlumat daxil olmayıb. Qeyd edək ki, dekabrın 2-si Tuşbada daha bir zəlzələ baş verib.